Belə gözəl dərsdən sonra deyirəm, əslində bizə danışmağa düşməzdi. Biraz da yəni ağır böyük mövzudur. Maşallah. Allahumma bərik, Allah bərəkət versin. Hər birimizi eşidib faydalanmağı Allah nəsib eləsin. Amma yəni belə danışıqdan sonra bizim danışığımızın məsələsi su ilə təyəmmümün məsələnə bənzəyir. O vaxt ki, su olmur, dəstəmazı təyəmmümlə eləyirik də, düzdürmə torbaqla. O vaxt ki, su olur, təyəmmüm batil olur. Bizim də məsələmiz budur, qardaşın dərsindən sonra. Həm də ki, Allahumma bərik, əsas məsələ odur ki, faydalanmağımızdır. Belə dəstlərə can atmaq lazım ki, bu əqidə məsələləridir. Çoxumuz da bu məsələlərdən qafilik. Hətta bizim özümüz də belə. Ona görə bu iman məsələləridir. İmanı artıran, imanı qaldıran məsələlərdir. Və əqidə ilə bağlı məsələlərdir. Buna ciddi surətdə bunu öyrənmək, buna başa düşmək lazımdır. Belə dərslərə gələndə gərək salamat niyyətlə, salamat ağılla və elmə həris olaraq, elmə can ataraq cahilliyi nəfsimizdən qaldırmaq üçün gəlməliyik ki, buradan getdiyimiz zaman, buradan çıxdığımız zaman bizə faydası olsun. Yoxsa əks halda fayda olmaz. Gəlirik, otururuq, əziyyət çəkirik. Boş gəlmiş, boş getmiş kimi olarıq. Ona görə istəyir burada oturan adam olsun. Burada oturan, burada oturanlardan əfsəl deyil. Vallahi. Əksinə burada oturanlar, burada oturanlardan əfsəl ola bilər Allahın əmrində. Ona görə niyyət çox önəmlidir. Hər bir sözdə. Danışıqda da, əməldə də. Ki, bilirik ki, Allah-u Teala insanlardan heç bir əməli, heç bir sözü qəbul etməz iki şey olmasa. Bunu bildiyiniz şeydir, sadəcə olaraq xatırlatırıq. Fayda olsun. Çünki fayda müminlər üçündür. Müminlərə faydalı olar, uzatmayacağım. Yəni, bu iki şərt də odur ki, İxlas və Peyğəmbər sallallahu aleyhi və səlləm sünnəsinə tabiçilik. Dediyimiz hər bir sözdə, etmiş olduğumuz hər bir əməldə bu iki niyyət şərtdir. Bu iki şərt mühümdür. Dediyimiz söz, etdiyimiz əməl Allahın rızasına uyğun şəkildə olsun və dediyimiz söz, etdiyimiz əməl Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə müvafiq olsun. Ona görə əziyyət çəkirik. Gecənin bu vaxtı dərslərə gəlirik. Elə olmasın ki, boş gəlib boş gedək. Hər birimiz üçün bu çox önəmlidir. Allah-u Teala-dan istəyirəm ki, Allah-u Teala hər birimizi eşidib faydalananlardan etsin. Allah-u Teala hər birimizi dediyimiz sözdə və etmiş olduğumuz əməldə ixlasdan və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə bağlılıqdan bir göz qırpımlığında belə ayırmasın.